bizə şəhidlərimizin ruhunu şad eləmək üçün həmişə onların nə deyim, abadlıq işlərində, ad günlərində fəal iştirak edirik. Binəqədi kənd qəbristanlığında deyərdim ki, ən möhtəşəm abidə bizim şəhidimiz Emin Bağırov, İmranoğlunun abidəsidir. Biz onun önündə həmişə baş əyirik. Şagirdlər, tələbələr gəlir bura ziyarət edirlər. Öz şəhidlərini dəstəkləyirlər. Bu abidənin yüksəlməsində bizim axsaqqalımız, deputatımız Həzi Madərin, yaxşı icra başçısı Xalidin müəllimin, onun müavinlərinin böyük dəstəyi olmuşdu. Biz də onların tələblərinə uyğun olaraq şəhidimizin qəbrini həmişə abad saxlayırıq. Bu abidə yüksələndən sonra bütün cavanlar, məktəblər, gənclərimiz bu abidənin ziyarətinə gəlir və özlərini şəhid Emin Bağırov kimi vətən uğrunda vuruşmağa, düşmənimizə necə deyərdim, cavab verməyə hər an hazır olduqlarını bildirirlər. Vətənpərvərlik hissləri yüksəlir. Allah bizim şəhidimizin ruhunu şad eləsin. Bu bizim gənclər üçün bir örnəkdir. Nifrətə çevrildi baxışlarınız, qanlı səkilərdən axışlarınız, güllərə qərq olmuş başdaşlarınız, namusun qeyrəti daşı şəhidlər. Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz, köçüb ürəklərdə qalan oldunuz, unutmaq olar mı sizi şəhid?